Qax rayon Alatəmir kənd sakini Umaya Zurabaşvili 2 aydır onlara verilən mavi yanacağın kəsildiyindən şikayət edir. Qarşı tərəf buna səbəb kimi ailənin istifadə etdiyi qazın pulunu ödəmədiyi göstərilib. Biz qaz idarəsi işçilərdən şikayətçi yox. 24 iyunda gelmişdiler, bəyviklər kimik dəyilmişdiler, qapıya məndən 100 manat pul istədiler. Deyidiler, sizi qalıq borcu var. Mən də dedi, biz o qalıq borcu yoxdur. Biz ödənmişik. Kanal isə məktubla müraciət edən Zurabaşvili isə mavi yanacağa görə ödənişləri etdiyini və borcunun olmadığını bildirir. Deyidiler ki, get, yo, 100 manat pul götür, biz qalan borcu siləcəyik. Mən dedim, o pul keçirməyəcəyik. Hamışa biz keçiriyoruq. Çocuğa bax, sonra. O çocuğa nə də yazıbdır, biz həmi ödənmişik. Ya sonra bax, sonra. Alam, xəsiyə bu qar, maqa kanonlar ergati, kompüter elə yazıbdır. Kompüter əldən işləmə, nə istəsə onu yazaram. Şikayətçi tərəf bununla bağlı dəfələrlə adiyyatı qurumlara müraciət etdiklərini iddia edir. Umaya Zurabaşvili hətta bununla bağlı Qax rayon prokurorluğuna da şikayət edib. Problemlə bağlı suallarımıza cavab olaraq, Azəri Qaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən isə bildirdilər ki, şikayətçi adı çəkilən quruma yazılı şəkildə müraciət ünvanlayarsa, bunun əsasında araşdırmalar aparılar. Ümumiyyətlə isə bu və ya digər kommunal xərclərin ödənişləri zamanı qəbz tələb etmək vacibdir. Hər hansı səbəbdən ödəniş qəbzlərini itirmiş vətəndaşlar isə araşdırılması üçün müvafiq qurumlara müraciət edə bilərlər.